Hadrutun işğaldan azad olunması Hadrut Fatihi, yani Cəmalın bəlkə də şah əsərindən biri oldu. 36 illik ömrünün tən yarısını, 18 ilini hərbiçi kimi yaşayan Xüsusi Təyinatlı Qüvvələrin baş gidiri Cəmal İsmailov. Füzuli, Cəbrayıl, Zəngilan şəhərlərinin, Ərgünəş yüksəkliyinin, Hadrut qəsəbəsinin alınmasında son damla qanına qədər vuruşdu. Təkcə son döyüşündə 200-ə qədər ermənini, bəzilərini gülləylə, bəzilərini bıçaqla, bəzilərini isə əlbəyaxa döyüşərək məhv edib. Cəmal İsmailov tabeliyindəki 17 nəfər xüsusi təyinatlı dəstəklə Laçın dəhlizinə nəzarət edən yüksəkliyi ələ keçirib.